Yok, neçə Kənan yaxınlaşmış ya. Ne deyiblər burada içeride? Kənan müəllim var. Kənan müəllim İminnoy onu o burada saxlayır. Bak burada baş prokurorluqda şey korrupsiya idarəsində. Burada bizim bir dənə işimizə baxmır. Bir grup sakin baş prokuror yanında korrupsiyaya karşı mübarizə baş idarəsinə gedib. Belə ki, onlar bildirib ki, illər öncə Həyan MMC tərəfindən tikilən mənzillər üçün müəyyən məbləğ ödüyüb alsalar da, binanın tikintisinin başa çatmasına baxmayaraq nə mənzillər verilir, nə də ödənişləri geri qaytardılır. Vətəndaşlar məsələ ilə bağlı baş mütəşəkkil cinayətkarlıqla mübarizə baş idarəsinə gedərək haqlarını tələb ediblər. Ətraflı video sujetdə izləyək. Siz özünüzü təqdim edin. Adil Əliyev. Siz siz deyib ödəniş eləmişsiniz. Yəni bəli, bəli, ödəniş eləmişik. Almışıq oradan o Xırdalan şəhərindən ev alınıbdı. 2017-ci ildən. Düz baxın. Progress şirkətindən. Kimin Progress şirkətindən? Sonradan bu Emin mən Rafiq müəllimlə ev almışıq. Sonradan Emin Səməndarov gəlibdi bura. Emin Səməndarov gələndən sonra başlayıb bu evi bir neçə adama satmağa. Ona görə ki, mən bir 3 gün bundan qabaq Abşeron prokurorluğunda oldum. Mənə oradan dedilər ki, 2016-cı ildə orada olub 141 nəfər, indi 1041 nəfərdir. 1141 nəfərdir. Gedin başınıza ələş qırın. Qoymurlar. Bax, baş Abşeron prokurorluğu bunu dedi mənə. Neçə ildir? Bax, oradan siz ödəniş eləmişsiniz, ev gözləyirsiniz. Neçə ildir? Bir dənə evim 2009-cu ildə almışam. İkinci evi də almışam 2017-ci ildə. Hal-hazırda da harda yaşayırsınız? Ben özüm burada baş şəhərində. Kirədə yaşayırsınız? Yox, öz evim var burada. Bir necə almışam şu evlatlarım üçün ola. Mən özüm Rusiyada yaşamışam. Rusiyada mənim şeyim pulum gəlir. Mən onunla da ev almışam. Mən burada ayrı mənim burada heç bir biznesim zadım yoxdur. Demə ola. İçəridən siz ümumiyyətlə mən Rusiyadan qazanıb gətirmişəm. Emin Səməndar ortadan dönən yox. İlk dəfədir bura yaxınlaşırsınız, yoxsa daha... Yox, neçə Kənan yaxınlaşmışıq. Nə deyiblər siz içəridə? Burada Kənan müəllim var. Kənan müəllim İminnoy onu burada saxlayır. Bax, burada baş prokurorluqda şey, korrupsiya idarəsində. Burada bizim bir dənə işimizə baxmır. Kənan müəllim. Get, deyir ki, get. Olacaq, sənət gələcək. Nə bilir, bax, neçə Kənan, bax, buna məktublar əlimdədir hamısı. Neçə Kənan bir telegramalar vurmuşam, hamısı burada. Baxan yoxdur mənim işimə. Siz düşünürsünüz ki, sizi aldadırlar. Belə milyon faiz. Hamını aldadırlar. Bu birinci səfərdə ola. Xırdalanda hansı ərazidədir ola? O at heykalı deyil, icra hökumətinin yanında. 19'dan demir dedim, sat mənim pulumu ver, mən kirələrdə qalmaqdan bezmişim. 12 ildə ev gözləmək olar. Kirədə qalıq Allah'a dostu. Gelir çəkiliş deyilə bilərsiniz. Heç bir yerə müraciət eləmişik. Kənan müəllimdə baxıb. 3 dəfədir şey olubdu, sud olubdu, gəlməyib bu adam. Və bu sud da yarımçıq bırakıbdı. Düzəlmədi. Heç nə. Kənan müəllimin yanında çağırdıq, söz verdi ki, kaya pulunuzu qaytaracağım. Emin müəllimin özü dedi. Yazılış surətli kağıdı da var ki, mən pulu qaytaracağım. Həvə qaytarır, 200 manat, 300 manat ayda ona pul verir. Kompüterə vurdu ki, 2019-da ev satılıbdır. Pulunu dedi, kaya qaytaracağım, hələ də qaytarmış. Gedirəm, 10 dənə can güdən saxlayır, 10 pulunu versin, mağa versin də. Qabağında can güdən saxlayır, qoymur içəri qəbula girməyə. İndi kim qəbula gəlmişsiniz ki, qarbı seyirəm? Elə Kənan müəllimin, bir də Şəhriyar müəllim. Gedirsən, axırım var. Deyirsən, deyir, hara gizlin, deyirəm, emin müəllim yanı, deyirəm, yoxdur. Sadəcə onları qapıdan bıraxmırlar. Amma orada durur, he? Orada polis nəyə lazımdır ki? Ora gedirsən, yox, deyir, emin yoxdur. Nədir? Tükündü idarəsində, bura polis axıran var. Sadəcə olaraq getirir, cəmaatın başına oynatırlar. Bir makinatör gedir, öbürü makinatör gedir. Fərqi yox. Siz də zərər çəkmişsiniz? Bəli. Özünüzü təqdim edərdiniz? İskəndərov Fəxrəddin. Siz neçə ildir mənzil gözləyirsiniz? Orada 2008-ci ildə mənzil almışam. Həmin o deyilən ərazidə, Xırdalan rayonu? Həyan MMC-dən almışam. Sonra 2016-cı ildə o Həyan MMC bankrot olub, Progress gəlib oraya. Progress də gələndən sonra müqavilə bağlamışam. Və məndən sonra, 3 il sonra, 2019-cu ildə evi götürüb başqasına satıblar. İndi kimin yanına gəlmişsiniz? Halbuki evin mən tam pulunu ödəmişəm. Maliyyə arayışı da var. Sizdə ümumiyyətlə bu arayışlar falan notariusdan keçirmə, təsdiqlənmə sənədlərdir? Notarius deyək ki, təmiz peçadına arayış var mənim. Bəzən o sənədlərə sahib durmurlar, ha? O baxımdan deyil. Yox, əgər sənədin əsli olmalıdır ki, onu notarius təsdiq eləməlidir. Məndə əslidir. Onu notarius da təsdiq eləyə bilərəm, problem yox.
ümumiyyətlə nə deyib bu boyda sənədlər varsa? Bilmir. Nə deyib sizin mənzilinizi vermirlər? Əsas səbəb nədir? Bina da hazırdır bildiyim qədər. Söhbət ondadır ki, söhbət ondadır. Burada elə mənzillər var, iki nəfərə satılıb. İki nəfərə satılıb, sadəcə olaraq onunla manipülasiya edirlər bunlar. Gəh qaytarlar birinə satılır, gəh o birinə satılır, gəh da başqasına satılır. Aydın, aydın. Buyurun gedin qəbula. Gedək də görə Allah yolunuz açıq eləsin. Sağ olun.